Müsahibim Müsavat Partiyasının Başkanı İsa Qəmbərdir. Studiyamıza hoş gəlibsiniz. Təşəkkür edirəm dəvətə görə. Hoş vaxtınız olsun. Təbii ki, bugünkü söhbətimiz prezident seçkiləri öncəsi vəziyyətlə bağlıdır. Ölkədəki seçki durumunu, seçki qabağı durumu necə qiymətləndirirsiniz? Seçki şəraiti var mı azad, demokratik seçki üçün? Çox haqlı suallardır və təəssüf ki, son dövrlər gündəm bəzən hansısa hakimiyyət qüvvələrinin səyləriylə, bəzən də hansısa bir təbii sualın ortaya çıxıb müxtəlif tərəflərdən sui-istifadə edilməsi ilə dəyişdirilir. Halbuki hədəf ölkədə köklü demokratik dəyişikliklərin baş verməsidir və bunun üçün görülən zəruri işlərdən söhbət getməlidir. Təəssüf ki, Əliyev rejimi dövründə Azərbaycanda heç bir zaman normal seçkiyə imkan verilməyibdir. Bu şərait dəyişdirilməlidir. Bu şəraiti biz dəyişdirməliyik və bu şəraiti dəyişmək bir neçə istiqamətdən keçir. İlk növbədə demokratik qüvvələr cəmiyyətlə işi gücləndirməlidirlər və cəmiyyəti fəallaşdırmalıdırlar, gərəkən istiqamətlərə enerjini toparlamağa bacarmalıdırlar. İkincisi, bu məsələlərlə bağlı demokratik düşərgənin strategiyası hazır olmalıdır və o iş inəsində qalsa gedir. Müxtəlif çətinliklərə və kənardan müdaxilələrə baxmayaraq gedir. Üçüncüsü, çağdaş dünya ilə işi gücləndirmək lazımdır. Çünki dünya bugün dəyişir, yeni bir mərhələyə daxil olub dünya, təxminən 2010-cu ildən, 2011-ci ildən. Azərbaycan da bu dünyanın bir tərkib hissəsi kimi dəyişməlidir və dəyişəcək və bunu biz dəyişməliyik. Ona görə də hədəf, dediyim kimi, ölkədə normal seçki mühitinin yaranması olmalıdır ki, xalq öz iradəsini ortaya qoya bilsin və öz hakimiyyətini seçə bilsin. Seçki mühiti yaratmaq üçün, normal seçki mühiti yaratmaq üçün ölkədə nə edilməlidir? Hansı islahatlar aparılmalıdır? Məsələn, seçki komissiyalarından bağlı bəzi qüvvələr deyir ki, seçki komissiyalarının nəzarətinə vermək olmaz seçkinin nəticələrini. Bəzi qüvvələr deyir ki, seçki məcəlləsi dəyişilməlidir. Bəzi qüvvələr deyir ki, ümumiyyətlə, indiki rejim dövründə demokratik seçki keçirmək mümkün deyil. Bəs onda nə etməli? Fikirlərin hər birində müəyyən həqiqət payı var. Sadəcə olaraq bir daha əsas məqamları nəzərdən keçirməyə çalışaq. Əvvəla, ən önəmli məsələ ondan ibarətdir ki, hər hansı bir ölkədə azad və ədalətli seçki keçirməyin birinci şərti cəmiyyətin, xalqın buna hazır olub olmaması məsələsidir. Məncə, heç kimin şübhəsi yoxdur ki, Azərbaycan xalqı azad və ədalətli seçkiyə hazır bir xalqdır. Təbii, deyilə bilər ki, Azərbaycanın Avropa ölkələri qədər təcrübəsi yoxdur və s. Bunlar həqiqətdir. Amma hər halda ötən 25 illik dövrdə göstərir, 1918-ci ildə qurulmuş cümhuriyyətimiz də göstərir ki, Azərbaycan xalqı demokratiya, azad və ədalətli seçkilərə hazır bir xalqdır. İkinci şərt hakimiyyət məsələsidir. Hakimiyyət. Hakimiyyətdə siyasi iradə varmı ki, ölkədə normal seçki keçirsin? Əgər bu iradə varsa, bu problemlərin hamısı həll olunan problemlərdir. Yəni, hətta bugünkü bərbat seçki məcəlləsi ilə də normal seçki keçirmək mümkündür. Əgər hakimiyyətin buna siyasi iradəsi varsa. Çünki artıq xalqımla hazır olduğunu, normal seçki hazır olduğunu qeyd elədik. Xatırladıram ki, Azərbaycanda bəlkə də ən seçkiyə oxşayan parlament seçkisi 1990-cı ildə keçirilibdir. Hələ Sovet qanunlarından keçirilibdir. Bakıda və Azərbaycanın bir çox bölgələrində hərbi vəziyyət qüvvədə olduğu dövrdə keçirilibdir. Komünist Partiyasının mövcudiyyəti dövründə keçirilibdir. Yəni ki, çünki o zaman xalq buna hazır olduğunu sübut eləyirdi, eyni zamanda proseslər, hakimiyyəti, komünistləri, ordunu elə bir məcburiyyət qarşısında qoymuşlar ki, onlar da minimal demokratiya qaydalarına, şərtlərinə əməl etmək məcburiyyətində qalmışdılar. Bu baxımdan ikinci həlledici məsələ siyasi iradə məsələsidir. Təəssüf ki, Azərbaycan xalqı seçkiyə hazır olsa da hakimiyyətin normal seçki keçirmək iradəsi yoxdur və bu da hakimiyyətin maraqları ilə bağlıdır. Əliyev rejimi normal seçki keçirməkdə maraqlı deyil. Əliyev rejimi bütün yalanlara, böhtanlara, yanlış fikirlərə baxmayaraq çox gözəl bilirlər ki, normal seçki keçirilən kimi onlar seçkini uduzacaqlar və demokratik qüvvələr seçkidə qalib gələcəklər. Və bununla da Əliyev rejimi hakimiyyətini də itirəcək, indiyə qədər toparladığı sərvətlərini də itirmək təhlükəsi ilə qalacaq və bundan sonra da toplamaq istədiyi sərvətlərdən də bir dəfəlik əlini çəkməli olacaq. Ona görə də hakimiyyət bunu etmək istəmir. Bu iki məsələ önəmlidir və belə şərtdə təbii ki, həll edici amil xalqın
hakimiyyəti normal seçkiyə dinç mübarizə yoluyla, kütləvi mübarizə yoluyla vadar etməsidir, sövq etməsidir. Sualınıza gəldikdə təbii ki, biz istəyərdik ki, seçki məcəlləsi təkmilləşdirilsin, normal bir seçki qanunvericiliyi formalaşdırılsın. Burada hər şeydən önəmlisi seçki komissiyaları məsələsidir. Hazırda seçki komissiyaları tam şəkildə rejimin nəzarətindədir. Bu həm mahiyyət üzrə belədir, həmin seçki komissiyaları rejim, hakimiyyət nəyi əmr edirsə onu həyata keçirirlər, həm də forma üzrə də belədir. Bütün seçki komissiyalarının sədrləri hakim partiyanın nümayəndələri olur. Aydın məsələ ki, bir partiyanın nümayəndələri seçki komissiyalarına tam nəzarət edirlərsə, onlar bu seçkidə öz maraqlarına uyğun nəticələr əldə etməyə çalışacaqlar, rəqəmləri öz istədikləri kimi saxtalaşdırmağa çalışacaqlar. Seçkidə cəmiyyətin tam nəzarəti olmalıdır seçki prosesinə və seçki komissiyalarına. Eyni zamanda seçki komissiyalarında indiki reallığa görə müxtəlif qüvvələr təmsil olunmalıdırlar və bərabər səviyyədə təmsil olunmalıdırlar ki, hakimiyyət, müxalifət, onlar bir-birinə qarşılıqlı nəzarəti təşkil etmək yolu ilə seçkilərin səslərinin düzgün sayılmasına nail olsunlar. Seçki qanunvericiliyində başqa da nöqsanlı cəhətlər var. Məsələn, bilirsiniz ki, hakimiyyətin son seçkilərdə ən çox istifadə edildiyi üsullardan biri namizədlərin qeydiyyata alınmaması məsələsidir. Süni üsullarla bunu həyata keçirirlər. Bu dəyişdirilməlidir. Bundan başqa seçki müddəti uzadılmalıdır. Xüsusən də Azərbaycan kimi avtoritar rejimli bir ölkədə illər boyu müxalifətin, müstəqil insanların televiziyalara yaxın buraxılmadığı bir ölkədə təbii ki, seçki müddəti biraz normal şəkildə davam etməlidir ki, heç olmasa həmin müddətdə namizədlər öz mövqelərini, fikirlərini, təkliflərini seçicilərə, xalqa izah edə bilsinlər və seçicilərin suallarına, təkliflərinə, iradlarına diqqət yetirə bilsinlər. Ən önəmli məsələlər seçki məcəlləsində bunlardır. Təbii ki, çoxlu saylı detallar var. Onlar üçün ayrıca bir söhbətə ehtiyac ola bilər. Bir sualı sizə verməyə məcburam, çünki kulağlarda ən çox mənə verilən sualdır. İsa Qəmbər prezident seçkilərində namizədliyini irəli sürəcəkmi? Yəni, ictimai diqqətdə ən aktual suallardan biridir. Bilirsiniz, mən bugünlərdə Azadlıq Radiosunda bircə cümlə fikrimi işlətdim ki, bəli, mən seçkilərdə iştirak etmək fikrindəyəm və inanıram ki, seçkilə qalib gələcəm. Aləm bir-birinə dəydi. Bugünə qədər bir çox partiyalar, bir çox siyasətçilər seçkidə iştirak etmək niyyətində olduqlarını bildiriblər. Bəziləri hətta bildiriblər ki, vahid namizədə olacaqlarını da ehtimal edirlər, mümkün sayırlar. Və heç kim buna etiraz eləməyib, hamı normal yanaşıb. Amma nədənsə mən seçkidə iştirak edəcəyimi, etmək istədiyimi, o fikirdə olduğumu bildirən kimi elə bil ki, qurbağa gölünə daş atıldı. Nə olubdur ki? Yəni, bütün siyasi partiyaların öz namizədi ilə seçkidə iştirak etmək ixtiyarı var, amma müsavatın buna haqqı yoxdur. Bütün siyasətçilər prezident seçkilərində iştirak barədə öz fikirlərini bildirirlər, amma İsa Qəmbərin bu barədə fikir bildirməsi kimlərinsə təəccübünə səbəb olursa, doğrudan mənim üçün bu artıq təəccüblü olur. Yəni, bilirsiniz, mən özüm haqqında danışmağa xoşlamıram. Konfutsin də məşhur bir sözü var ki, heç zaman özün haqqında danışma, çünki yaxşı danışsan inanmayacaqlar, pis danışsan da sonra bəziyib yayacaqlar o sənin özün haqqında dediyin fikirləri. Amma axı, siz kifayət qədər təcrübəli bir jurnalistsiz və vətəndaş cəmiyyətinin nümayəndəsiniz və siz Azərbaycanda son 20-25 ildəki bütün proseslərdə iştirak eləmişsiniz, baxmışsınız, görmüşsünüz. Bu illər ərzində, gəlin etiraf edək ki, Azərbaycanda iki nəfər prezident seçkilərində xalqın səslərinin əksəriyyətini almış adam olubdur. Biri 92-ci ildə Əbül Fəzil Çubəydir, biri də bəndənizdir. 2003-cü ildə səslərin əksəriyyətini almış İsa Qəmbər. Doğrudur, 1993-cü ildə Heydər Əliyev, 2008-də İlham Əliyev digər namizədlərdən daha çox səs alıblar, bu faktdır. Amma 1993-də və 2008-də Heydər Əliyevin və İlham Əliyevin real alternativləri olmayıb. Elçi bəy 93-cü ildə, mən isə 2003-cü ildə isə real alternativlərlə mübarizə şəraitində qalib gəlmiş insanlarıq. Yaxşı, müasir Azərbaycanın həyatda olan yalnız bir siyasətçisi varsa ki, alternativli bir seçki şəraitində hamından çox səs alıb, həmin siyasətçinin haqqı uğurlanıbsa, onun qərəbəsi reallaşmayıbsa, indi həmin siyasətçinin seçkidə iştirak etmək fikrində olduğunu deməsi nəyə görə bu qədər narahatlıq yaratmalıdır? Bəlkə də elə narahatlıq onunla bağlıdır ki, hakimiyyət də, bəzi başqa qüvvələr də dərk edirlər ki,
Seçkidə İsa Qəmbər iştirak eləsə, onun yenidən qalib gəlməsi, yenidən hamdan çox səs alması, yenidən xalqın İsa Qəmbərə etimad göstərməsi kifayət qədər real bir məsələdir. Bəlkə bundan narahat olurlar. Gəlin, amma yəni, bir şeyi də dəqiqləşdirək ki, bu hələ ki rəsmi qərar deyil. Rəsmi qərarı təbii ki, əvvəla Müsavat Partiyası olaraq biz bir yerdə verəcəyik. İkinci təkələ biz bu məşhur bir mövzu var, vahid namizəd mövzusu. Biz hələ ki, vahid namizəd deyə iddia edə bilmirik, vahid namizədimiz olacağını da deməmişik. Yəni, ona görə də hələlik heç kim həyəcanlanmasın. Namizədlər ortaya çıxmalıdır ki, gələcəkdə birgə məsləhətləşmələr də, qərarlar da mümkün olsun. Və yer gəlmişkən onu da qeyd edeyim, sözümü bitirirəm bu sualınıza cavabı ki, sözün doğrusu, məni vahid namizəd konsepsiyasından daha çox əsas namizəd konsepsiyası cəlb edir. Bu daha inandırıcı bir versiyadır, konsepsiyadır. Ona görə də inanıram ki, namizədlər bəlli olandan sonra əsas namizəd olaraq bəndəniz cəmiyyət tərəfindən, xalq tərəfindən qəbul olunacaq və prosesdə iştirak edəcək. Eyni zamanda başqa heç bir variantı da istisna eləmirəm. Yəni, siyasətdə nəyəsə istisna etmək düzgün olmaz. Ola bilər ki, başqa qərarlar qəbul edəcək. Ancaq kimsə düşünürsə ki, müsavatın iradəsindən kənar hər hansı bir qərar qəbul edəcək, bu çox yanlış bir yanaşmadır. Yəni, belə başa düşək ki, Müsavat Partiyasının başqanı İsa Qəmbər 2013-cü il prezident seçkilərində öz namizədliyini irəli sürəcək və qalib gəlmək iddiasındadır. Belə dəqiqləşdirək də, mən 2013-cü il seçkilərində iştirak eləmək fikrindəyəm və əminəm ki, iştirak etsəm, qalib gələcəm. Bu fikrimin hələ rəsmi fikir kimi qəbul olmasını isə istəmirəm, yəni birinci fikrimin. Nə zaman Müsavat Partiyasında bu məsələ ilə bağlı diskusiya yoxdur. Müsavat Partiyası əksinə məni tələsdirir ki, qərarını qəbul et, hərəkət edək, addımlar ataq. Nə zaman Müsavat Partiyası rəsmən bu qərarı qəbul edir? Nə zaman biz müttəfiqlərimizlə İctimai Palata formatında digər qüvvələrlə məsləhətləşmələrimizi apararıq, bitirərik, ondan sonra daha dəqiq qərarlar da qəbul olunacaq. İndilik isə mənim dediyim odur ki, təbii ki, mən iştirak eləmək niyyətindəyəm, belə bir fikrim var və hesab edirəm ki, ən azı mənim buna haqqım başqa siyasətçilərdən az deyil. Ümumi namizəd və yaxud vahid namizədlə bağlı bu prosesin yəni reallaşdırılmasını necə görürsünüz? Yəni, ümumi müxalifət daxilində ilkin seçkilər keçirilməlidir, yoxsa necə müəyyən edilməlidir, əgər bu fakt ortaya çıxarsa da? Ən müxtəlif yollar mümkündür. Biz bilirsiniz ki, Azərbaycana primaries təcrübəsini ilk gətirən bir partiyayıq. 2000-ci ildə xatırlayırsınız, Müsavat Partiyası parlamentdə öz deputat siyasının, deputatlığa namizəd siyasını müəyyənləşdirmək üçün partiya daxilində böyük bir primaries keçirdi və bunun əsasında seçkidə iştirak elədi. Təbii, bundan bağlı xeyli söz-söhbətlər doldu, gərginliklər doldu. Amma mən hesab edirəm ki, 2000-ci ildə bizim parlament seçkilərində qalib gəlməyimizin proporsional sistemi üzrə səbəblərindən biri də bax bu şəffaflıq idi, bu məsələyə ciddi məsuliyyətli yanaşma idi, demokratik yanaşma idi. Ona görə də primaries ideyasında mən mümkün hesab edirəm. Qarşılıqlı məsləhətləşmələr nəticəsində ortaq bir fikrə gəlmək variantında qəbul edirəm. Amma mənim sözümün canıdır ki, yenə də istər-istəməz siz də hətta gətirirsiniz bu söhbəti vahid namizəd mövzusunda, birgə iştirak və vahid namizəd mövzusunda. Halbuki, axı seçkinin problemi bu deyil. Ölkədə normal seçki mühiti olsa, xalqa öz fikrini, qərarını sərbəst şəkildə ifadə etmək imkanları verilsə, normal siyasi mühit olsa, namizəd bir də olsa, beş də olsa, xalq öz prezidentini seçəcək. Yox, əgər yenə də 2008, 2003 və əvvəlki illərdə kimi köklü saxtakarlıqla bu seçkilər keçiriləcəksə, o zaman nə fərqi var yenə ki, 5 namizədin hüququ pozulacaq, ya bir vahid namizədin hüququ pozulacaq. Ona görə də mövzu vahid namizəd mövzusu olmamalıdır. Bu, ən sonunda həll edilən bir məsələdir. Ölkədə normal seçki mühidi yaratmaq birinci məsələdir, birinci önəmli istiqamətdir. Demokratik çürgənin seçki ilə bağlı strategiyasının qəbul olunması, yəni belə bir strategiyasında var və detallarının işlənməsi də davam edir. Amma bunun rəsmən demokratik çürgələrindən qəbul olunması, bu çox önəmli bir mərhələdir. Vahid seçki platformasını biz tərəfdarıyıq ki, özünü demokratik hesab edən, demokratik müxalifət adına iddia edən qüvvələr bir razılaşıb vahid bir seçki platformasını qəbul etsinlər və cəmiyyət də bilsin ki, prezidentliyə iddia edən şəxslər hakimiyyətə gələcəkləri təqdirdə bu platformanı reallaşdıracaqlar.
Siyasi qüvvələr arasında bir razılaşmaların əldə olunması çox önəmlidir. Bu da addım-addım gediləsi bir yoldur. Burada arabanı atın əvvəl qabağına qoymaq, indidən namizəd mövzusunu qabartmaq heç bir müsbət nəticəyə gətirmir və vaxt ikisindən başqa da bir şey deyil. Özünü demokratik qüvvə hesab edənlər deyəndə kimləri nəzərdə tutursunuz? Yəni, ölkədə normal seçki mühiti yaratmaq üçün, seçki qabağı mühiti demokratikləşdirmək üçün bu qüvvələr nə etməlidir? Özünü demokratik qüvvə adlandıran dedikdə, həmin qüvvələrin içində həqiqətən demokratik olanlar da var. Demokratiya ilə yaxından uzaqdan əlaqəsi olmayanlar da var. Amma hər halda özünü demokratik qüvvə elan edibsə həmin qüvvələrdə, onlar da həmin şərtlərə əməl etməlidirlər. Və söhbət ondan gedir ki, dediyim kimi, öncə İctimai Palata çərçivəsində və sonra digər qüvvələrdə bu yanaşmanı qəbul edərlərsə, onlarla birlikdə bir seçki strategiyası olmalıdır. Xalqın iradəsinin nə cür reallaşacağını, demokratik qüvvələrin hakimiyyətə nə cür gələcəyini, demokratik qüvvələrin hakimiyyətə gəldikdən sonra əsas islahat istiqamətləri, əsas hədəfləri nədən ibarət olacaq, bunu müəyyənləşdirən bir sənəd olmalıdır. Və daha sonra daha konkret seçki platforması hazırlanmalıdır və mən onun tərəfdarıyam ki, bu seçki platforması bir ümumi bir platform olsun, İctimai Palatanın ümumi seçki platforması olsun, digər qüvvələrlə də bir yerdə mümkün olarsa, lap yaxşı. Və kim bu proseslərdə iştirak eləmək istəyəcəksə, bu oyun qaydalarını, bu şərtləri, bu prosedurları, demokratik prosedurları qəbul edəcəksə, təbii ki, onların hamısını burada iştirak edəni mümkün sayılır. Ümumi namizət məsələsi həll edilməsə, İctimai Palatanın siyasi gələcəyini necə görürsünüz? Prezident seçkilərinə qədər. Allah, bu məsələ ilə bağlı bizim müəyyən söhbətlərimiz olubdur və zaman-zaman biz desək də ki, vahid namizət məsələsi müzakirə olunmur. Biz istəməsək də bunu jurnalistlər, ara-ara şəxslər gündəmə gətirirlər. Ona görə də bu diqqətdə olan bir məsələdir. Və mənim fikrim ondan ibarətdir ki, axı İctimai Palata prezident seçkisində iştirak məqsədi üçün yaradılmış bir qurum deyil. İctimai Palatanın yaradılması tarixçəsini sizə xatırlatmaq istəyirəm. Bu o qədər uzaq bir tarix deyil ki, 2010-cu ilin payızında, noyabrında baş verib. Biz bir araya gəldik ki, saxta parlamentin ləğv edilməsini tələb edək və yeni azad və ədalətli seçkilərlə yeni legitim bir parlament formalaşmasına nail olaq. İctimai Palatanın yəni əsas məqsədi ölkədə köklü demokratik dəyişikliklərin həyata keçirilməsidir. Konkret siyasi hədəf isə dediyim kimi yeni azad və ədalətli seçki keçirilib legitim parlament yaradılmasıdır. İndi 2010-cu ilin sonunda yaranan bu təşkilatın ömrü artıq 2 ilə yaxınlaşır. Biz hələlik əsas bu siyasi məqsədə nail olmamışıq, amma o istiqamətdə iş gedir. İctimai Palata təşkilat kimi formalaşıb. Azərbaycanda ən güclü bir hərəkata çevrilibdir. Yəni, müasir dövrdə, son illərin ən güclü bir hərəkatına çevrilibdir. Bu təşkilatda, İctimai Palatada partiyalar nümayəndələri təmsil olunur, QHT-lər, vətəndaş cəmiyyəti nümayəndələri, jurnalistlər, mütəxəssislər, hüquqşünası, iqtisadçısı və digərləri, ziyalılarımız təmsil olunur. Və bu artıq bölgələrə yayılıb. Azərbaycanın əksər bölgələrində İctimai Palatanın şöbələri yaranıb. İndi biz o şöbə mərhələsindən kənd, qəsəbə mərhələsinə, seçki məntəqəsi mərhələsinə keçmək ərəfəsindəyik. Eyni zamanda İctimai Palata bir çox məsələlərlə bağlı kifayət qədər səviyyəli sənədlər ortaya qoyubdur. Avtoritarizmdən demokratiyaya yumşaq keçidin yol xəritəsi, ölkənin müxtəlif problemləri ilə bağlı konsepsiyalar, onların problemlərin həll yolları ilə bağlı təkliflər paketləri, iqtisadi, siyasi, mədəni, təhsil, səhiyyə və digər sahələrdə bu iş gedir. Və İctimai Palata ölkə miqyasında da, beynəlxalq miqyasında da Azərbaycanda real müxalifətin ünvanı kimi qəbul olunur. Demokratik düşərgənin, qüvvələrin toparlanma mərkəzi kimi qəbul olunur. Yəni biz bunlara nail olmuşuq. İndi bu iş davam etməlidir və İctimai Palatanın prezident seçkilərdə iştirak forması da bizim tərəfimizdən, İctimai Palata tərəfindən müəyyənləşməlidir. Yəni, təbii ki, mən İctimai Palatanın seçkilərdə birgə iştirakinin tərəfdarıyam, vahid bir qüvvə kimi iştirakinin tərəfdarıyam. Eyni zamanda mən İctimai Palatanın taliyini 2013-cü ildə prezident seçkilərinin asılı bir məsələ kimi görmək istəmirəm. Mən bunun tutaq ki, SİÇU ilə müqayisə olunmasını istəmirəm. SİÇU bəzən şirdənlər də var, haqsız tənqid edənlər də var.
Ancaq real qiymətləndirmək lazımdır. Sitsuh 1998-ci ildə Azərbaycanı o durğunluq səviyyəsindən, bataqlığından çıxara bilən bir təşkilat oldu. Bir çox demokratik dəyişikliklərə nail oldu. Yadınızdadır, senzura ləğv olundu, fövqəladə vəziyyət ləğv olundu. Tutaq ki, 93-cü ilin iyun qiyamı ilə bağlı saxta cinayətçi xitam verildi. Bir çox başqa məsələlər həll olundu. Amma Sitsuh 98-ci ildə seçkilərdə iştirakın təmin edilməsi məqsədilə yaranmışdı. Və təbii olaraq 98-in prezident seçkilərindən sonra onun ömrü baş çatdı. Mən İctimai Palatanın prezident seçkisindən asılı bir təşkilat olmasını istəmirəm. Dediyim kimi, bizim hədəfimiz köklü demokratik dəyişikliklərdir. Ən azı biz Azərbaycanda asad və ədalətli seçki ilə legitim parlamentin formalaşdırmasına nail olandan sonra başqa əməkdaşlıq formatları var da düşünməyimiz yerinə düşər. Qısa bir balaca sualım var, qısa cavab verin. Əgər Xalq Cəbhəsi Partiyasının sədri Əli Kərimli prezidentliyə namizədliyini versə, Müsavat Partiyasının başqanı İsa Qəmbər prezidentliyə namizədliyini irəli sürsə, münasibətlər sistemi necə olacaqdır? Perspektiv. Mən yəni bu cür xəyali situasiyalarla bağlı şərhlər vermək istəmirəm. Əslində qalsa deyə bilərsiniz ki, bu kifayət qədər real bir situasiyadır. CHP də öz namizədini irəli sürmək fikrindədir, Müsavat öz namizədini irəli sürmək fikrindədir. Amma hər halda axı mən bu gün də izah eləməyə çalışdım ki, ölkədə elə bir şərait yaratmaq lazımdır ki, seçkidən danışmanın anlamı olsun, namizədlərin müəyyənləşməsinin anlamı olsun. Və sabah seçki azad ədalətli seçki olmayacaqsa ölkədə, bu gün namizədləri üzbəüz qoymağın nə mənası var? Bu baxımdan biz Azərbaycan Xalq Cəbhəsi Partiyasını müsavata müttəfiqi bir partiya hesab edirik, müttəfiqliyin dərinləşməsi tərəfdarıyıq və cəbhə ilə birlikdə mübarizəmizi davam etdirmək tərəfdarıyıq. Prezident seçkisi ilə bağlı namizədlərin rəsmiləşəcəyi mərhələdə isə bu məsələləri biz cəbhəçi dostlarımızla da birlikdə müzakirə edəcəyik, İctimai Palata formatında da müzakirə edəcəyik, cəmiyyətimizlə, ziyalılarımızla, dəyərli insanlarımızla birgə müzakirə edib, mən hesab edirəm ki, düzgün qərarlar qəbul edə biləcəyik, məsuliyyətli qərarlar qəbul edə biləcəyik. Önəmli odur ki, bizim qərarlar xalqımızı uğura aparsın, ölkədə xalqın hakimiyyətinin formalaşmasını təmin etsin. Əgər seçki mühitini dəyişə bilməsəniz, onda necə olacaqdır? İşte, yəni, Müsavat Partiyası, İctimai Palata, seçki prosesinə münasibəti necə olacaqdır? İştirak edəcək, etməyəcəkdir? Seçki fəallığınla bağlı və əsas seçki fəallığıdır. Ölkədə seçki fəallığı olmasa, yəqin ki, şərait də dəyişməyəcək. Bununla bağlı hansı işləri görmək istəyirsiniz? Bu sualı siz ekspertlərə verin, politologlara, siyasətşünaslara verin. Onlar sizə çoxlu-çoxlu ağlı fikirlər söyləyəcəklər. Mən siyasətçiyəm. Mənim məqsədim Azərbaycanda azad və ədalətli bir seçki yolu ilə xalqın hakimiyyətinin formalaşmasıdır ki, Azərbaycanımızın problemlərini həll eləyək. Torpaqlarımızı işğaldan azad eləyək. Azərbaycanda işsizliyi aradan qaldıraq. Azərbaycanda iqtisadiyyatın inkişafına nail olaq. Azərbaycan insanının həyat səviyyəsini yüksəldə bilək. Azərbaycan insanına haqq, ədalət verə bilək. Ədalətli, müstəqil məhkəmələr olsun. Və insan Azərbaycan insanının özünü xoşbaxt hesab edə bilsin. Müsavatın məqsədi budur. Müsavatın mahiyyəti Azərbaycanın müstəqilliyi və Azərbaycan vətəndaşının, insanının xoşbəxtliyidir. Bizim məqsədimiz budur və biz bu istiqamətdə çalışacağıq, bu istiqamətdə mübarizə aparacağıq. Və bunun üçün də cəmiyyəti fəallaşdırıb, normal seçki mühitinə nail olub, seçki yolu ilə hakimiyyətə gəlmək iddiasındayıq, əzmindəyik, qərarındayıq. Biz bunun üçün əlimizdən gələn edəcəyik. Mümkün olan olmayan hər şeyi edəcəyik. Şərh vermək, proqnozlar vermək və s. məsələlər isə ekspertlərə aid məsələlərdir. İstərdim ki, bir neçə sizi tənqid edən suallara cavab verəsiniz. Çünki yəni bunlar da ictimai fəallar arasında, ictimaiyyət arasında aktualdır. 2003-cü ildə, onu da incə deyim ki, təbii ki, geridən baxanda döyüş adı insana asan gəlir. Yəni, döyüşə düşməyən adam döyüş şəraitini bilə bilmir. 2003-cü ildə sizi xalqın qarşısına çıxmamaqda günahlandırırlar. Xüsusilə də gənc blogerlər və digərləri. Necə qiymətləndirirsiniz? Xalqın qarşısına çıxmalıydınız, çıxmamalıydınız, çıxıbsınız, çıxmayıbsınız. Bununla bağlı fikriniz nədir? Siz gənc blogeri deyəndə əslində qalsa onun sualı kifayət qədər normal bir sual idi. O adam sual qoymuşdu ki, hesab edir ki, cəmiyyətdə siyasətçilərə, demokratik qüvvələrə inam yoxdur, bu da liderlərlə bağlıdır. Və soruşmuşdu ki, ola bilərmi ki, bu qərbin liderlərə, konkret İsa Qəmbərə təzyiqi ilə bağlı olsun. Bu maraqlı bir mövzu idi. Amma təəssüf ki, bəzi qüvvələr kənardan bu məsələni körüklədilər. Biri bu sualı şirtməklə, yanlış istiqamətə yönəltməklə, biri sual verəni aşağılamaqla.
Mövzu dəyişdi və gündəm dəyişdi və biz bu maraqlı mövzuları müzakirəmək əvəzinə biraz fərqli situasiyalarda söhbətlər aparmalı olduq. Mən Azərbaycan Xalq Hərəkatında ilk günlərdə iştirak edən, xalq cəbhəsinin yaradılmasında, təsir olmasında həlledici rol oynayan, sonraki mərhələlərdə həlledici fəaliyyətlərdə olan bir siyasətçiyəm. Və hər zaman mən xalqımla bir yerdə olmuşam, 2003-cü ildə də bütün proses boyu xalqımızla bir yerdə olmuşum. Yəni, tutaq ki, bir vətəndaş üçün, bir partiyamızın minlərlə fədakar, mübariz, çox dəyərli insanları üçün meydanda olmaq anlayışı konkret bir saatda, konkret bir azadlıq meydanında mı, xalça müzeyin qarşısında mı olmaq kimi anlaşılır. Ancaq mənim üçün, bu prosesin önündə gedən bir adam üçün meydanda olmaq anlayışı fərqlidir. Mən meydandayım. Əgər mən bu qəddar, oğru, cinayətkar rejimə qarşı mübarizənin önündəyəmsə, bu rejimdən hakimiyyəti alıb xalqa qaytarmağa iddi eləyən qüvvənin önündəyəmsə, mən deməli meydandayım. Konkret olaraq həmin günü azadlıq meydanına bağlı suala mən azadlıq radiosunda da cavab verdim. Qəbul edən elədi, eləməyən eləmədi. Bunun taktiki tərəfini izah elədim ki, biz o vaxtı seçki prosesində belə bir texnologiya hazırlamışdıq və uğurlu alınırdı ki, mitingləri, kütləvi tədbirləri, seçkilərlə görüşləri mənim müavinlərim və məni müdafiə edən partiya liderləri başlayırdılar. Cəmaat toplaşırdı, artırdı, mitingin pik nöqtəsində məni dəvət edirdilər. Mən gəlirdim və orada çıxışım edirdim və ondan da miting görüş yekunlaşırdı. Bu uğurlu alınırdı. Ona görə də o taktikadan 16 oktyabrda da biz istifadə eləməyə çalışdıq. Amma təəssüf ki, alınmadı. Hakimiyyətin qəddarlığı, insanlara qarşı ifrat zorakılıq tədbiq etməsi o mitingin toparlanmasına, başlamasına və mənim ora dəvət olmağıma imkan vermədi. Bu məsələnin taktiki tərəfidir. Məsələnin daha ciddi tərəfinə də mən işarə elədim o günkü söhbətdə. Mənim üçün bu bir cəsarət məsələsi deyil. Mənim hər hansı bir tədbirdə mitingdə iştirak edib etməməyim məsələsi cəsarət müstəvisində baxıla bilməz. Mənim orada iştirak edib etməməyim ümumi maraqlara xeyirlidir, yox ziyanlıdır. Mən bunu nəzərə almaq zorundayım. Tutaq ki, hər hansı bir mitingdə iştirak ola bilər ki, mənim şəxsən populyarlığıma müsbət təsir edəcək. Reytingimə müsbət təsir edəcək. Amma ola bilər ki, mənim orada iştirakım elə bir proseslərə rəvac verə bilər ki, ümumilikdə xalqımızın maraqlarına, insanlarımızın maraqlarına zidd olsun. Bunu da mən nəzərə almaq zorundayım. Və bunu da mən izah eləməyə çalışdım, işarə eləməyə çalışdım həmin söhbətdə. Amma məsələnin daha dərin tərəfləri var. Elə tərəfləri var ki, təəssüf ki, mən onları hələ deyə bilmirəm. Və ilk imkanda o deyilə bilməyən məsələlərin əksəriyyəti mən deməyə çalışacağım. Ona da dedim ki, nə zaman ki, canlı efirdə, rahat şəkildə söhbət eləməyə imkan olacaq, mövqeyimizi cəmiyyətə, xalqa, seçkiyə izah eləməyə imkan olacaq, mən bir çox məsələləri deyəcəm. Və o məsələləri mən deyəndə, mən əminəm ki, cəmiyyətin əksər hissəsi şoka düşəcək. Hətta bugün yekə-yekə danışan, iddialarla ölçülən bir çox siyasətçilər də şoka düşəcəklər. Mənim məqsədim şok yaratmaq deyil. Ancaq hansısa mərhələdə cəmiyyətə bilgi vermək, ölkəmizlə bağlı nə oyunlar gedir, ölkənin içində nə oyunlar gedir, ölkədən kənarda nə oyunlar gedibdir. Bunları hansısa mərhələdə cəmiyyətə, mən müsahibələrimi izah eləmişəm, çoxlu izahlar vermişəm 2003-də nə baş verdiyi ilə bağlı, çoxlu müsahibələrim olub. Ancaq görünür, bəzi məqamlar var ki, onu imkan daxilində demək lazımdır. O qədər də sadə bir məsələ deyil, çünki söhbət insanların taleyindən gedir, dövlətlərarası münasibətlərdən gedir və başqa məsələlərdən gedir. Amma uyğun həddini tapıb, uyğun miqyasını tapıb həmin məsələləri cəmiyyətə çatdırmaq lazım gələcək və onu eşidəndə bir çoxları bəlkə də siyasətdən getməli olacaqlar. Bugün rəsmi qəzetlərdə və o cümlədən iqtidar yönümlü qəzetlərdə belə bir sual veriblər. İndi məlum oldu ki, İsa Qəmbər niyə qurultay keçirmir? Yəni, sədirlikdən getmək istəmir. Necə baxırsınız? Qurultayın keçirməyin vaxtıdırmı və İsa Qəmbər sədirlikdən gedəcəkmi? Təbii ki, qurultayın keçirilməsi vaxtıdır. Biz qurultayımızı keçirmək istəyirik və bunun üçün də hazırıq. Və öz bərbad addımları ilə Azərbaycan sözünü həmin qəzetin adında, xalq sözünü həmin qəzetin adında hörmətdən salan bu rejim, Müsavat Partiyasının qurultaya keçmək üçün yer versin, uyğun zal ayırsın. Biz də qurultayımızı keçirdik və nizamnaməmizə uyğun, müsavatın məramnaməmizə uyğun yolumuzu davam elətdirək. Bu, hakimiyyətin yaratdığı problemdir. Müsavatın İsa Qəmbərin yaratdığı bir problem deyil.
Yəni nizamnaməyə uyğun olaraq İsa Qəmbər müsavatın sədrliyindən gedəcək. Bunu bu belə başa düşürəm. Cümləni hər dəfə yanlış işlədirsiniz. Hər dəfə mən sizin yanlışınızı düzəltməli oluram. Nizamnaməyə görə bir şəxsin iki dəfədən artıq namizədliyi vermək hüququ yoxdur. Mən də namizədliyimi verməyəcəm. Verməyəcəksiniz. Mitinglərə, etiraz aksiyalara başlamaqla bağlı qərarınız nə vaxt olacaq? Nə vaxt etiraz aksiyaları başlayacaq? Çünki payizə deyibsiniz. Bu təkcə müsavatdan asılı deyil. Bilirsiniz ki, müsavat partisi olaraq biz kütləvi tədbirlərin davam etdirilməsinə tərəfdar olmuşuq və mövcud vəziyyəti nəzərə alaraq, çətinlikləri nəzərə alaraq xüsusi qeyd eləmişik ki, bu uyğun formalar dolmalıdır, hər şey nəzərə alınaraq edilməlidir. İnsanlarımızın, fədakar müsavatçıların, cəhbərçilərin, başqa partiyaların üzvlərinin maraqları, təhlükəsizliyi nəzərə alınaraq həyata keçirilməlidir. Amma hər halda mən hesab edirəm ki, artıq sentyabrda bu kütləvi tədbirlərə start vermək lazımdır yenidən. Çünki bilirsiniz ki, 2011-də və 2012-də bizim kifayət qədər təsirli, güclü kütləvi aksiyalarımız olubdur. Dünya mediasında da güclü işıqlandıran aksiyalarımız olubdur. Məncə o aksiyaları təzədən bərpa eləməyin zamanı gəlib çatıbdır. Müxtəlif formalarda dinç mübarizə üsullarına istifadə edərək mitinqlər, piketlər, yürüşlər həyata keçirilməlidir. Hesab edirəm ki, sentyabr ayında İctimai Palatada bu məsələlər hər tərəfli müzakirə olunacaq. Təbii ki, birgə qərarlar alınmalıdır. Biz deyirik ki, bu tədbirlər birgə keçirilsin, İctimai Palatanın formatında keçirilsin. Çox sağ olun, studiyamıza gəldiyinizə görə təşəkkür edirəm. Bugünkü qonağım Müsavat Partiyasının başqanı İsa Qəmbər idi. Sağ olun. Mən də sizə təşəkkür edirəm.